Əziz vətəndaşlar, Azərbaycan ordusu Çaylaqala və Tağlar kəndi istiqamətində yenidən əməliyyatlara başlayıb və bu Hadrüt meşələrində olan erməni separatçılarını və bu meşələrdə Azərbaycanlara qarşı terror aktı törədən erməni cinayətkarlarını təmizləmə əməliyyatıdır. Artıq ilk olaraq bunu Ermənistan Müdafiə Nazirliyi aytdı, amma sonradan ruslar da bunu təsdiqlədi və bildirdilər ki, 10 noyabrdan sonra ilk dəfə atəşkəs pozulub və Azərbaycan ordusu bu kəndlər arasında əməliyyat keçirir. Əməliyyatın nəticələri barəsində hələlik Müdafiə Nazirliyi heç bir məlumat verməyib.